Salam, hər vaxtınız xeyir olsun. Əziz dinləyicilər, sizlə yenə də Qopuz Media Qrupunun rəhbəri Azad İskəndərlidir. Əziz millətim, əziz dostlar, mənə bir şey maraqlandırdı. Bir neçə gündür baxıram sosial şəbəkələrdə bəzi şeylər orada paylaşımlar olur. Məcbur oldum. Mən buna fikrimi bildirəm. Həmin bu öz televiziyamız vasitəsilə. Mən çox xahiş edirəm, qoy bu moderator qoysun o şəkli qoyun bura bir dəqiqə. Qoyun. İndi əziz dostlar, görürsünüzmü bax bu şəkli? Bax bu şəkil kimin şəklidir? Bu demək Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin regional Su və Meliorasiya Xidmətinin rəisi Zakir Quliyevin şəkildir. Biz baxırıq mən buradan, mən Zakir Quliyevi hardasa deyim də sizə 2002-ci ildən tanıyıram. Bu da nə qədər eləyir? 24 ildir. Demək, necə tanıyıram? Yəni biz eyni sektorda çalışmışıq. Mən də meliorasiyada çalışmışam. O da meliorasiya sistemində idarə müdiri idi. Demək, mən onu tanıyan adam kimi buradan fikir səsləndirmək istəyirəm. Bax, onun haqqında neçə gündə baxıram, sosial şəbəkələrdə yazılar gedir. Kimin ağzına, axlına nə gəldi yazırlar. Ay tenderi belə dağıtdı, ay bu pulları belə yedi, ay belə rüşvət aldı. Onların hamısı mən saxlamışam özümdə, o videoların. Sadəcə olaraq mən burada onu göstərib insanları çirgindirmək, iyrəndirmək istəmirəm. Niyə görə iyrəndirmək istəmirəm? Bu Zakir Quliyev, mən xahiş edirəm o şəkili götürməyin, qoy qalsın axıracan burada. Demək, bu Zakir Quliyev Azərbaycanda ən azı meliorasiya və suvarma işlərindən ən azı balaca başı çıxan adam və bir 6 ay, 1 il meliorasiyada işləmiş bir adam çox yaxşı bilir ki, Azərbaycanda Zakir Quliyev kimi meliorasiya üzrə mühəndis, meliorasiya suvarma işləri üzrə bilikli ikinci bir adam yoxdur. Yenə təkrar edirəm, bunu hər kəs bilir. Zakir Quliyev kimi bu işi bilən ikinci bir adam yoxdur. Yəni ola bilsin ikinci var, amma birinci Zakir Quliyevdir, sonra ikinci odur. Yəni Zakir Quliyevdən birinci heç kim yoxdur. Bunu hər kəs bilirlər. İndi bəzi burada bəzi şeylər yazasınız, eləyəsiniz, ay göz filandır, bəs məkandır, mən indi Şərböhtan atası burada pul aldı, danışır, nəmnağarı. Onsa o axmaq adamların yazısına biz məhəl qoymuruq və yazılan kimi də silinəcək. Onu biləsiniz. O axmaq git şeylər. Mən buradan bilirsiniz nə demək istəyirəm. Bu yaxşı, bilikli mütəxəssisləri, ixtisasçıları nəyə görə bezikdirirsiniz? Nəyə görə? Özdə bunların hamısı da yazıb paylaşanlar, mən onların içində gördüm, əməli başlı bir, oturuşmuş bir jurnalistdir. Bir xəbərlər saytının rəhbəridir. Ondan sonra da ki, hamı da ondan götürüb axmaq-axmaq, gic-gic şeylər yazırlar. Heç onların deyirəm, inandıram sizə ki, həmin o mən deyən saytdan başqa adını çəkmək istəmirəm. Yazanlar hamısı, danışanlar hamısı tərbiyəsiz, küçə, çayxana söhbətləri eləyirlər. Yəni ki, bunu hamı bilir ki, bu tender İqtisadi İnkişaf Nazirliyində keçirilir. Hə, tenderdə idarələr keçiriblər və yaxud da şirkətlər, komitələr keçiriblər bunu. 10 il, 15 il, 20 il bundan qabaq. Bu günləri hansısa bir rayonda, hansısa bir əyalətdə tenderi keçirmir idarə. Yəni, mən bunu deməklə deyil, bunu hər kəsiz bilirsiniz ki, tender harada keçirir. İqtisadi İnkişaf Nazirliyinə buyurun sənədlərinizi təqdim eləyin. Siz də girin tenderə. Hə, indi mənə bilirsiniz nə deyəcəksiniz? Biz veririk kim deyə
bizi tenderdən keçirdən. Onların öz adamları var. Onların öz adamları var. Onların öz adamları var. Bu nə qədər səviyyəsiz söhbətlərdir bunlar. Kimin kim adamı var? Sən getdin, iştirak elədin tenderdə, udmadın ki, başqası uddu. Get iştirak elə tenderdə. Səni saxta yolla uduzdurarlarsa, onda çıx, meydan oxu, məhkəməyə ver, haqqı tələb elə. Ortada heç bir şey yoxkən, filankəsin qohumudur tenderi, filankəsin qohumudur tenderi. Düz 2 ay, bütün sosial şəbəkələr yazdı, partlatdı oradakı. Azərbaycan Dövlət Su Agentliyinin o iri şəhərlər baş idarəsi var orada. İri şəhərlərin suvarma, içməli su ilə bağlıdır. Yadınızda da keçmiş o idarəsi, nədir o? Azərsu idarəsi. Oranın güya tikinti idarəsinin rəisinin qardaşı tenderi udub. 2 aydır danışırlar. Yaxşı, deyək ki, həqiqətən də onun qardaşıdır, o tenderi udub. Lap deyək ki, mənim qardaşım. Mənim qardaşım insan deyil. Mənim qardaşım bu Azərbaycan vətəndaşı deyil. Sizdən soruşuram. Niyə axı mənim qardaşım yox, sənin qardaşın tender udmalıdır? Səbəb? Səbəb. İndi mən burada bu vəzifədə işləyirəm. Mənim qardaşım tenderi udubsa, sən dava salırsan oradan ki, sən qardaşın tender udsun. Xeyr ola. Xeyirdirmi? Bax, görürsünüz, hərcə sözün mərzə cavabı var. Bizi ata-babalardan deyiblər. İnsanları pisikdirməyin, bezikdirməyin. Ay bu belə yazdı, ay bu belə oğurladı, ay bu nə bilim filan şeylədi. İş görən adamı bezikdirirsiniz. Regional su və meliorasiya xidməti kimi Azərbaycanda çox nadir cəmiyyətlər və yaxud da ki, qurumlar var ki, bu qədər məhsuldar işləyir, bu qədər ağır işdə işləyirlər. Baxın, görürsünüzmü? Suvarma işləri necə getdi, necə gedir hal-hazırda, Respublikada. Gör, bir nəfərin narazılığı varmı? Bilirsinizmi bunlar nəyə görə olmur narazılıqlar? Niyə görə suvarma işləri bu qədər yüksək səviyyədə keçir? Məhz həmin o Zakir Quliyevin sayəsindədir. Həmin o Zakir Quliyevin rəhbərliyi altındadır bütün bunlar. O bilir Respublikada suvarma sistemlərini, kanallarını, hansı hara necə gedir, hansına neçə kub, hansı ay su olmalıdır, hansı yollarla su, filan rayona su getməlidir, hamısını o şəxs bilir. Ona görə də belə bir kadrları, belə bir mütəxəssisləri ləkələmək olmaz, vicdanınız, qeyrətiniz olsun. Siz indi nə fikirləşirsiniz ki, bəziləriniz var ya orada, hərənin ürəyindən bir şey keçir. Mən Zakir Quliyevi yazacağım, burada rüsva eləyəcəm, o da mənə pul verəcək. Elə şey olub heç ömrünüzdə. Belə şeydə gözləməyin, güdməyin. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi də və onun tabiçində olan regional su meliorasiya xidməti də yüksək səviyyədə bugün hal-hazırda digər qurumlarla nisbətdə fəaliyyət göstərirlər və əhaliyə xidmət göstərirlər. Balaca çətinlik olan kimi hamı hər əlində bir telefon çəkir. Baxın, qapımıza su gəlmir, su quruyub qapımıza. Baxın, su quruyub qapımıza. İndi su geniş buluş var. İndi niyə çəkib göstərmişsiniz ki, sağ olsunlar? Bax, gözəl su ilə təmin edirlər əhalini. İndi çəkində sən təmiz insansansa, olmayanda necə ki çəkirdin, olanda da çək də. Niyə olanda çəkmirsən? Yaxşını qoyub niyə ancaq bizi danışırsan? Ay bədbəxtlər,
Niyə imkan vermirsiniz bu mütəxəssislər, bu ixtisasçılar işləsin? Niyə bezikdirirsiniz onları? Niyə pisikdirirsiniz onları? Bu nə qədər demək olar axı bunu? Ancaq düşmüş o deputat dedi, Razi Nurullayev keçən səfər, hamı da qınadı o, deyir, imkanlı adamlara paxıllıq var elə bir. A, qardaş, mən işləmişəm, əziyyət çəkirəm 40 ildir. Mənim evim də olacaq, pulum da olacaq, maşınım da olacaq. Olmasın, sənin yoxdursa mənim də olmasın. Niyə balam? Nə məsələdir? Mən əziyyət çəkirəm. Sən gecələr yatanda, mən gecələr yatmıram. Bu nə təfəkkürdür, bu nə ağıldır, bu nə əqidədir? Zakir Quliyev bilirsiniz nə qayırır? Siz evdə yıxılıb rahat-rahat yatanda Zakir Quliyev haramıda, nə bilim, gürün qırağında, arasın qırağında, ayağında sapoq gecə səhərəcən suyun kollektorun qırağında dayanır. Tabiçində olan şəxslər də yanında. Kamazları yanında, daş daşıyırlar, bənd vururlar. Gecə səhərə qədər. Sən isə durmuşsan bir dənə 500 manatlıq telefonu götürmüşsən, qoymuşsan qabağı, ağzı axlı gələn danışırsan və sənin tipdə, sənin düşüncədə, təfəkkürdə olan adamlar da səni dinləyirlər, sənə müsbət bir rəy də yazırlar. Sağ ol qardaş, Allah köməyin olsun. Sən doğru deyən qardaşsan, bir altdan da yazırlar onu. Ay, bu nə doğru deyil? Bir dənə adamın yaxşı şeyin danışan kimi başlayırlar altdan yazmağa. 72, 72, 72. Ay, 72 sənin atondur, babondur. 72 bilirsən nədir? Elə ki, kimisə bir də pisləyirsən, vəssalam da, hamı tökülür ola, sağ ol qardaş, Allah səni var eləsin. Manyaksızsınız, xəstəsizsiniz. Mən əsəbləşib deyirəm, çox üzr istəyirəm bu emosiyalarıma görə. Niyə yaxşı adamı bir dənə birini tərifləyən kimi, yaxşı hərəkətini deyən kimi yazırsınız ki, yaltaqsan? Yazırsınız ki, yaltaqsan. Hikmət Hacıyev Almaniyada o tərbiyəsində dedi ki, vətənə xəyanət davam edirmi? Hikmət Hacıyevi qınaq predmetinə çevirirsiniz. Yalan deyir. Vətənə xəyanət eləmir. Dəfələrlə demir ki, Arçaq Respublikası yarandı, Arçaq Respublikası var. Demirdi o həmən adam. Vətənə xəyanəti nə olur? Buynuzu olur. Birinə yaxşı deyən kimi başlayırsınız ki, satqındır, satılmışsan, 72, 72. O normal adam o 72 yazmır. Mən inanıram ki, hansı o küçədə, çayxana adamlarıdır o yazanlar. Çünki əgər bizim kimi kişilər ciddi bir məsələyə, ciddi bir mövqe sərgiliyiriksə, onun altından 72 kimsə yazırsa, o elə özü 72'dir də. Bədbəxtdir də. Yaxşı şey, yaxşı demək lazımdır. Pis şey, pis demək lazımdır. Bəli, sizə cavab verilmir. Regional su meliorasiya xidmətinə, onların mətbuat xidməti də var, ictimai əlaqələr şöbəsi də var. Cavab vermirlər sizə. Ona görə cavab vermirlər. Bilirsiniz nəyə görə? Bizdə ata-babalardan misal var, çox üzr istəyirəm ifadəmə görə deyəcəm, deyir, nəcisi basma iyilənər. Onlar sizə nəcis kimi baxır, bassalar iyi çıxacaq. Bir kəlmə, hər hansı bir yazınıza münasibət bildirsələr, peşman olacaqlar. Bir il ancaq onu yazıb şəklini göstərəsiniz bu ekranlarda. Ona görə də sizə nəcis kimi baxırlar və sizi tapdalamaq istəmirlər. Bu, gözəl insanları, gözəl mütəxəssisləri, yaxşı adamları heç vaxt ləkələməyin. Yaxşı mühəndisdir, yaxşı müəllimdir, yaxşı həkimdir. Niyə ləkəlirsiniz ki? Nə var ki, o səndən çox pul qazanır ona görə, gözün götürmür. Bu nə təfəkkürdür, bu nə axmaqlıqdır, bu nə tərbiyəsizlikdir. Belə biz hara gedəcək ki? 5 manat, 3 manat pul qazanan adamı gözü götürmür cəmaatın. Əksər cəmaatın hamıya aiddir.
Peşman olursan ki, bir dənə bir imkanlı adam var, bir yaxşı əməlindən çəkəsən adı. O dəqiqə başlayacaqlar ki, yaltaqlanırsan, nə bilim, niyə bala, niyə? O pıllı adam da göz götürmür bunu. Ona görə də ki, ağzına axına gələni yazır burada. İnsanın pıllısının, pulsuzunun fərq etməz. İnsan, insan olmalıdır və hər şeyə obyektiv yanaşmalıdır. Hə, indi deyəcəksiniz ki, bilirəm də, dəqiq bilirəm. Məmuru müdafiə edirsiniz, o pullu məmurun o qədər pulu hardandır? Kişi, heç məmur yox. Adi bir marketi olan var, dişi ilə, dırnağıyla dırmaşım, maşını var, evi var, filanı var. Götürüb xaricdəki adamlara bəziləri pul yollayır ki, mın arvad uşağın söyün şeydə, efirdə. Biz bunları görə gəlirik. Da Razi Nurullayev dedi, hamı şeye götürdü Razi Nurullayeva. Düz deyir də. Düz deyir, sadəcə olaraq hamıya aiddir bu. Bəs durun bu pullu imkanlı adamlara nifrət etmək, göz götürməməzlik. Hardan qaynaqlanır bu? Cəmaət işləyir, əziyyət çəkir. Rüşvət alır, pullaşır. İmkanın var, get sən də al. Mən açıq şəkildə deyirəm burada. Kimin acığı gəlir, gəlsin, kim nə yazır oradan yazsın. Zara yazsın, cəhənnəmə yazsın. O filan kəs ev tikib, bu nəylə tikib bunu? Bu nə, sənin nə evə lazım, nəylə tikib? Sənə nə? Get sən də tik. Cəmaatın evi ilə nə işin var? Mən baxıram 2-3 gündür, o qədər pis təsir edir. Mən Zakir Quliyevi tanıyıram, gözəl insandır, gözəl qardaşları var, gözəl ailədilər, samballı kişilərdilər hamısı. Xalqa, millətə can yandıran insanlardılar, səxavətli insanlardılar. Mən eşitdiyimə görə kəndlərində, o Sabirabadın kəndlərində yol çəkdirirlər kəndlərinə, cəmaata. İşqi yerləri açıblar. Mən də bilmirəm. Buna Zakir Quliyev baxacaq, baxmayacaq və yaxud da ki, kimlərsə ona yaxın adamlar baxmayacaq. İşim isə bağlı deyil. Əsasən adamları Zakir Quliyev, mütəxəssisi hər an başa salmağa çalışırlar, bütün o sosial şəbəkələrdə. Ağda dediyim də, başqa heç nə. Çünki mütəxəssis kadra qalsa, Zakir Quliyev dediyim kimi, Respublikada su təsərrüfatı və meliorasiya üzrə birinci şəxsdir, bilgilərə malik birinci şəxsdir. İnsanlar ondan sonra gəlir. Kim mən necə başa düşdüyü qoy bilsin. Mən buradan amma yaxşı qəbli insanlara, yaxşı düşüncəli, gözəl düşüncəli insanlara algılayıram və həmin o insanlara üzümü tutub bir daha deyirəm ki, gəlin millətimizin irəli gedənlərini, millətimizin qabaqcıllarını, millətimizin savadlı şəxslərini, bilikli şəxslərini alçaltmayaq, ayağından dartıb salmayaq, irəli aparaq. Çox sağ olun, gecəniz xeyrə qalsın, Tanrı Azərbaycanı qorusun, Tanrı millətimizi qorusun.